Kanalizasyonumuz geldi. Ostendorf KGM. Biz evinde kanalizasyonunu çekeceğiz, sonra üstüne betonlanacak o. Yerini hazırlayırız. Ekskavator taşları yaman güne koyup özümüz düzeltti ki düz olsun, səliqəli görsənsin. Məcbur belə elədik. Çünki o divar artıq yəni bütün sementlə bağlantısı gedib. Ekskavator çıxıb evin içinə məhv eləyib tikintini. Çox güman ki bunu təzdən tikəcəklər. Görürsünüz. Düzəldir ki düz olsun. Biz bu daşa borumuzu bağlamayız ya, alt daş salamatdı, ama yine güzel görünsün. Deməli, bura bizdə hamam otağıdır. Bu da əli üzyan olacaq. Biz hamısını 110-luğunu eləmişik. Çünki bu magistral kəmərdir və bunun aşağı diametri mən bildiyimə qədər yoxdur. Olsa da ölkəmizdə satılmır. Sonra orada keçid eləyib 50-liyə keçəcək. 50-li diametrə.
Ora mətbəxtdir. Bu hissəyə mətbəx düşür. Qabiyan olacaq və moyk olacaq. Bu ikinci mərtəbəyə qalxan xətti, həm də son nəticədə bu bizim fan borumuz olacaq. Burada belə bir üçlük qoymuşuq ki, inspeksiyadır. Bütün boru kəmərini biz buradan, yəni həm görə biləcəyik, həm təmizləyə biləcəyik. Bunu hələlik bərk etmişik bir armaturla ki, ustalar tikəndə yer saxlasınlar, şaxta fason bir şey. Yəni düz durmayıb saxlaya bilmirik onu burada. Belə bir armatur orada bərk etmişik ki, bir tərəf yansın. Onu qeyd edeyim ki, bu buralarda unitaz olacaq. Bu borunu çıxaracaq betondan sonra üçlük verəcək unitaza. Necəsə divarın içində. Çünki divar içi unitaz olacaq. Bu hissədə bizdə duş olacaq. Orada trapı qoyacaq. Çamaşırxana, qazanxana. Niyə görə məhz bu rəngdə kanalizasiya? Bu bizdə Ossendorf KGN markasıdır. Yəni Ossendorfun KGN modelidir. Bu xüsusi olaraq qrunt üçün nəzərdə tutulub, yəni üzərinə düşən böyük yüklər üçündür. Bəzi videolarda görürük, ustalar da sınaq eləyir ki, borunun üstünə avtomobil belə keçəndə sınmır boru. Yəni bu o qədər də qruntda vacib olan göstərici deyil. O sınmasa da deformasiya olub, əzilir və yəni yumurtamari formaya əmələ gəlir. Yəni oradan su keçidi azalır. O cür kanalizasiya tutula bilər. Onun üçün xüsusi, möhkəm, qrunt üçün nəzərdə tutulmuş kanalizasiya olmalıdır. Bizim ölkədə bu yalnız Ossendorfdur. Digər PVC kanalizasiyasından da istifadə eləmək olar. Yəni, şərt odur ki, o sərt olsun və deformasiya uğramasın. Yəni, üstündəki mikrofonu da görə bilərsiniz. Ossendorf KGM DN OD 110-32. Bunun qalınlığıdır, 3 metrəliydi bu. Və PVC-yudur. SN 4 sinifidir. Bu da onun qalınlıq göstəricisidir. Və təzyiq üstünə götürə biləcək yükün göstəricisidir. Artıq sonra evin içində adi, boz, sınmayan, əzilməyən kanalizasiyadan PPR kanalizasiyasından istifadə eləmək olar. Lakin qruntun içində möhkəm kanalizasiya olmalıdır və onun sınmamağı şərt deyil. Bu qədər dostlar. Video bəyəndinizsə, like-larınızı əsirgəməyin. Özünüzə yaxşı baxın. Yoxdur qoy qalıb.